Gürcüstanda donuz qripinə yoluxmadan ölənlərin sayı artıq 14 nəfərə çatıb. Hazırda 160-dan çox insan virusa yoluxduğundan xəstəxanada müalicə alır. Bu təhlükəli virusa ölkəmizdə yoluxma halları qeydə alınmasa da, heç kim bundan sığortalanmayıb. Qax rayonu Gürcüstanla sərhəddə yerləşdiyindən və rayonda fərdi donuz təsərrüfatları olduğundan rayon baytarlıq idarəsi gücləndirilmiş iş rejiminə keçib. Gürcüstan Respublikası ilə ölkəmizin şimal-qərb bölgəsində 3 rayonun ərazisi sərhəddir. Bunlar Qax, Zaqatala və Balakən rayonlarıdır. Bu bölgədə donuzçuluq təsərrüfatı Qəbələ rayonunda və Qaxda qeydiyyat alınıb. Təkcə Qax rayonunda 2000 başdan çox donuz bəslənir. Milliyyətcə gürcü olan Qax sakini Zura Papiyaşvili donuz saxlamağın onlarda ata-baba peşəsi olduğunu söylüyor. O bugünə qədər təsərrüfatında bir dəfə də olsun hansısa bir xəstəliyin olmadığını bildirir. Biz çoxdan baxırıq bu donuz, malqara, donuza. İndi eşitmişik ki, Gürcüstan Respublikada virus var. Gelirlər baytarlıqda qaxdan, dezinfeksiya edirlər. Sağ olsunlar, biz də o əti də istifadə edirik. Özümüz də kəsəndə kəsirik, yeyirik də. Bu günə qədər heç belə xəstəlik aşkarlanıb donuzlar? Yox, bu günə kimi xəstəlik olmayıbdı. Baytarlıq İdarəsi rayon ərazisində rəsmi məktub əsasında qabaqlayıcı tədbirlərə başlayıb. Dezinfeksiya və mexaniki təmizlənmə işləri ilə yanaşı donuz saxlayan fermerlər arasında maarifləndirmə işləri gücləndirilib. Əsas tapşırıq donuzları qapalı şəraitdə saxlamaq olub. O yerə tutsağına qoçəsində. Donuz qripi virusu respirator infeksiyadır, virus xəstəliyidir. Bu xəstəlik həm donuzdan donuza, həm də donuzdan insana yoluxma ehtimalı var. Bu da tənəffüs yolu ilə qəbul olunur və xəstəlik ağciyərin əsasən parenximasında getdiyi üçün çox yüksək hərarət, ürək bulanması, halsızlıq və əlamətləri ilə başlayır və tez bir zamanda aparılma müalicə tədbirləri vaxtında aparılmasına insanların tələfatına səbəb ola bilər. Hal-hazırda rayonumuzda vəziyyət epizotik durum stabildir. Heç bir infeksiyon, xəstəlik müşahidə olunmamışdır. Apardığımız qabaqlayıcı tədbirlər, yəni maarifləndirmə, dezinfeksiya tədbirləri nəticəsində çalışacağın ki, rayonumuzdakı epizotik durum stabil qalsın və bu virusun rayonumuzda yayılmasına qarşısı alınsın. Jale Bayramlı, İlkin Akifoğlu, Səs TV, Qax.